6-cı siniflər, sizləri xoş gördük. Ödənişsiz WhatsApp qrupuna göndərdiyim diaqnostik qiymətləndirmə PDF-lərinin video izahlarını hazırlayıram və YouTube-dan baxan dostlarımızı da bu WhatsApp qrupuna dəvət edirəm. Çünki burada mən sentyabr ayında, yəni dərslər başlamamışdan qabaq bir daha diaqnostik qiymətləndirmə yenə göndərəcəm. Əgər qaçırmısınızsa, qrupa qoşulun və PDF formasını əldə edin. Eyni zamanda dərslər açılandan sonra da KSG, BSG nümunələrini, müəyyən yarışlar, mükafatlı yarışlar keçirdirik həmən qrupda. Ona görə ödənişsizdir, qoşulun, yararlanın. Və YouTube-dan baxan, YouTube-dan izləyən dostlarımızdan da xahişim budur ki, kanalıma abunə olun. Kanalımın sayını, izləyici sayını artırmaq istəyirəm, dəstək olun. İnşallah ki 100 minə çataq. Gəlin suallarımıza baxaq. Deməli, birinci sualda əziz dost. Deyirdi ki sənə 5824 verilmiş ədəd neçə mərtəbəlidir? Təbii ki buradan birinci mərtəbə, ikinci mərtəbə görsənir. Bax, təkliklər, onluqlar, yüzlüklər, minliklər mərtəbəsi. Neçə mərtəbə oldu? 4 mərtəbə. Vəssalam. İkinci sual, 3125 ədədini rəqəmlə yazın. Bax, 3000 deməli qarşısında 3 dayanır. 125, 125. Hansı bənddə var? A variantında var. Üçüncü tapşırıq. 846 ədədini yüzlüklərə qədər yuvarlaqlaşdırsaq, hansı ədəd alınır? Yüzlüklər bilirsiniz ki, bu 8-dir və biz yuvarlaqlaşdırmanı yadımıza salsaq, yuvarlaqlaşdırdığımız mərtəbədən sonraki mərtəbəyə baxırıq. Əgər 5-dən kiçik ədəddirsə, yəni 4-də 3-dür, 2-dir, 1-dir, bu zaman həmən bu 8 və ondan qabaqdakılar qalır, amma bax belə sonradakılar 0-a çevrilir. Yəni 8 qalır, digərləri 0 olur. Yuvarlaqlaşdırma yaddan çıxmışdısa, buyurun yada saldıq. 4, 5A üstünə boş xana gəliblər və belə bir ifadəyə bərabər eləyiblər. Deyir, doğru olması üçün boş xanaya hansı ifadə yazılmalıdır? Dəyərli şagird, bax, sən deyərsən ki, ay müəllim, burada 5A, burada da 5A var, əla. Onda bu ifadənin bir-birinə bərabər olması üçün buradakı 72 üstəgəl A, burada da 72 üstəgəl A kimi olmalıdır da ki, bir-birinə bərabər olsun. Təbii ki, doğru buyurursan, ona görə cavabımız olur B variantı. 5-ci sual. 257 üstəgəl 346 cəmi onluqlara qədər yuvarlaqlaşdır. Deməli, 257 ilə 346-nı toplasaq, gəl görək nə alınır. Yadımıza salaq toplamanı. Bax, axırıncı rəqəmləri toplayıram, 13. Sənə belə şifahi toplamanı da öyrədirəm. Axıra 3 yaz, amma bir yaddanı fikrində saxla. Axır sən 6-cı sinifə keçmisən. 6-6 toplamaq biraz belə deyim də yaxşı deyil. Sən bu cür toplamanı eləsən, sinifdə seçilən şagird olacaqsan. Yəni fikrində. Sonra 5 ilə 4-ü topladın, 9. O da bir yaddaydı, 10. Aha, 0 yazacaqsan, yenə fikrində biri saxla. Sonra 2 ilə 3-ü topla 5, o da 1, 6. 603 deyir, onluqlara qədər yuvarlaqlaşdır. Onluq budur axı. Yuvarlaqlaşdırma zamanı bundan sonraki ədəd 5-dən kiçik olduğuna görə 0 və 6 olduğu kimi yerində qalır. Bundan sonrakılar isə hamısı gedir 0-a, yəni oldu 600. 6-cı tapşırıq. 4 ədədin ədədi ortası 25-dir. Onların cəmi neçədir? Bax, mən sənə çox gözəl bir yol deyirəm burada. Neçə dənə ədəddirsə,
bax neçə dənə ədəddir. O ədədi həmin ədədi ortaya vuranda həmin ədədlərin cəmi alınır. Yəni 4 ədəd deyil. 4-ü götürsən 25 olur. Vəssalam, qutardı, getdi. 7-ci sual. Beşbucaqlı prizmanın neçə üzü var? Bəli, bax, əziz şagirdim, mən sənin üçün, bax, çox vaxt şagirdlər nədən əziyyət çəkir? Vizual olaraq təsvir etmirlər. Bax, mən sənin üçün belə bir video yaratdım, süni zəka ilə təbii ki, və sən artıq burada görürsən, deyir 2 oturacaq və bu yanlarda da 5 dənə. Çünki 5 tərəfi varsa, yanlar 5 üzdən ibarətdir. Oturacaq da bir yuxarı, oturacaq bir aşağı, oturacaq. Cəmi neçə üzü var imiş? 7 üzü var imiş. Səkkizinci sual. 150 dərəcəli bucağın tən böləni onu hansı bucaqlara bölür? Yadında saxla ki, tən bölən, tən yarıdan bölən deməkdir. Yəni, 150-ni 2 yerə böləcəksən, cavab 75 olacaqdır. Növbəti 9-cu sual. 7n üstə gəl. Bax, bu boşluq və n bərabərdir 19 dənə n-ə. Təbii ki, 7-nin üstünə neçə dənə n gəlsən 19 dənə n eləyər, 12 dənə n gəlsəydin. 10-cu tapşırıq. A vuraq B 8-dir. Deyir, bəs bu ifadənin qiyməti. Bax, sən düşünürsən ki, A ilə B-nin vurulması 8-dir. Yerdə nə qaldı? 4-ə vurmaq qaldı da. Elə deyil. Demək ki, 8 vur 4, 32. Gəl baxaq 11-ə və burada bir xatırlatma eləyim ki, YouTube-dan baxan dostlarımız, əgər abunə deyilsinizsə, mütləq abunə olun, dəstək olun ki, kanalımız böyüsün, 100 minə çataq və ödənişsiz WhatsApp qrupumuza da dəvət edirəm sizi. Orada dediyim kimi KSG, BSG nümunələri, müxtəlif yarışlar keçirilir. Faydalı bir qrupdur. İndi isə davam edək. 11-ci sualda deyir ki, bunu sadələşdir. Bax, gəl yadımıza salaq, nə etmək lazımdır burada? Bunu çıxıblar da. Nəyə çıxıblar? Bax, 2 mötərizəyə vursam, 2A eləyir. Deməli, bu 5A'dan bu 2A'nı çıxıblar əvvəlcə. Sonra bir də bu 2-ni 1-ə vurub çıxıblar da. Onda 5A'dan 2A'nı çıxsan, nə qalır? 3A. Bir də dedik, nəyi çıxıblar əlavə? 2-ni 1-ə vurublar, 2. Cavab eləyib nə? A variantı. 12-ci sual. Tənliyi həll eləyin. Bu tənliyi həll eləyəndə birinci 0,5 x-i saxlayıram. 2/4 ilə 1/6-nı toplasam, bu bizdə eləyir 4 tam. Artıq sən onluq kəsirlərin toplanmasını 5-ci sinifdən bilirsən, yəqin ki. Və burada x-i tapanda da bu 4-ü bölürük 0,5-ə. Gəl, biraz ola bilər bölmədə çətinlik çəkərsən. Gəl bölməni yadımıza salaq. Bax, bölmə zamanı neynə? Deməli, birinci bu vergülü sil. Bu vergülü sil. Bu vergülü siləndə vergüldən sonra neçə rəqəm var? 1 rəqəm. Baxın, sildiyin vergüldən sonra neçə rəqəm varsa, digər tərəfdə o qədər sayda 0 artırırıq. Və ya vergül varsa, o vergülü də say qədər sağa sürüşdürür. İndi vergül olmadığına görə 0 artdıq, oldu 40. Elə bir sən 40-ı 5-ə bölmüş oldun. O da neçə eləyir? 8. 13-cü tapşırıq. Aysunun 80 manatı var. O pulunun 25%-ni xərclədi. Bax, yadımızda saxlayaq, dəyərli şagird. Yadımıza salaq. 25% nə deməkdir? %25 deməkdir. Bu nə deməkdir? Bəs 1/4 deməkdir, əlasan. Bəs 1/4 nə deməkdir? 4 yerə bölüb 1-ni götürmək. Əla. Onda
Aysunun 80 manat pulu var idisə, bunun 4-dən birini xərclədi. Yəni 4 yerə bölüb 1-ə vursan, bu eləyir 20 manat. 20 manatını xərcləmişəmsə, yerdə neçə manat pulum qalıb? Təbii ki, 60 manat. 14. Birinci yeşikdə 6,5 kiloqram, ikinci yeşikdə 2,8 kiloqram alma var. Almalar 2 kiloqramlıq paketlərə doldurdular. Deməli, mən birinci sayım ki, burada neçə kiloqram alma var. Bunun üçün 6,5 ilə 2,8-i toplamalıydım. Bu eləyir 9,3 kiloqram. 9,3 kiloqramı 2 kiloqramlıq paketlərə paylasam, neçə paket alınar? 9,3-ün içində neçə dənə 2-lər var? Təbii ki, 4 dənə. Çünki 8 tam eləyir. İndi 9,3-dür. Buradan 8 kiloqramı paketlərə doldu, çıxdı, getdi. Yerdə nə qədər qaldı? Təbii ki, buradan 8-i çıxacam. Qalacaq 1,3. 15. Elvinin 96 manatı var. Bu, velosipedin qiymətinin 1/4 hissəsidir. Velosipedin qiyməti neçə manatdır? Deməli, 96 manat varsa, bu gedir baxır ki, velosiped neçəyədirsə bilmirik də, tutaq ki, x manatdır. Velosipedin qiymətinin 4-dən biri. O nə deməkdir? Yəni 4 yerə bölüblər, 1-ə vurublar. Da 1-ə vurmanı yazmıram, çünki 1-ə vuranda ədədin özü alınır zaten. Və cavabımız baxıb ki, 96 edir. Bax, bu deməkdir uşaqlar. 10-da x-i tapanda 4-ü 96-ya vuracaqsan, bu isə eləyəcək, deməli 4-ü 90-a vuranda 360, o da 4-ü 6-ya vuranda 24, ona görə olur 384. Yəni qısası nə idi? 96-nı 4/1 hissəsi 96 eləyən ədədi tapanda bu 96-nı məxrəcə vurmalıydıq sadəcə. 16. Açıq bucağı 1/5 nisbətində. Açıq bucaq hansı bucaqdır, dəyərli şagird? 180 dərəcəli bucaqdır, bilirik ki, bax. 180 dərəcəli bucaqdır. Bunu 2 hissəyə ayırıblar, ayıraq. Amma deyir, biri 1, biri 5 nisbətindədir. Yəni, biri tutaq ki, deməli, 1K götürək. 1K götürək. Biri də 5K'dır. Bura böyüyü 5K götürəcəm, bunu 1K götürəcəm. Yəni, biri 1, 1-ə 5 nisbətindədirsə, o demək ki, x-i bir yerdə neçə nisbətdədir, neçə hissədədir? 6 hissədir də, elə deyil. 10 da mən 180-i bölərəm 6-ya, olar 30. Bu, bir hissənin payıdır. Bir hissənin payıdır. Mənə deyir, böyük bucaq. Böyük bucaq əlbəttə ki, 5K'dır. Yəni, daha doğrusu 5 hissədir, 5 nisbətdə olandır. 10 da mən bu 30-u 5-ə vuracam. Cavab eləyəcək 150.